23 avqust 2023-cü ildə müəmmalı şəkildə Şəkidə ferma müdürünün yanından yoxa çıxan Süleymanov Pərviz Ramazanoğlu. Bir itkinimiz tapılıb, əziz tamaşaçılar. Bir az sonra sizə məlumatım olacaq. Amma öncə dönürəm Sakitə ilə bağlı. Muradlı Sakitə Mehman qızı 2 may 2024-cü ildə qaynananın evindən 2 uşağı ilə birlikdə itkin düşən Sakitə. Anası studiyamızdadır. Səidə xanım, buyurun studiyaya. Sakitənin axtarışı ilə bağlı bugün səhər saatlarında Lənkərandaydım, əziz tamaşaçılar. Yazıq bir ana, köməksiz bir ana, zəhmətkeş bir ana, zülümlə övladlarını saxlayan, evində xəstə bir uşağa, bir köməksizə baxan bir qadın indi bugün xəstə qaynını, xəstə balasını qoyub səni axtarıma gələn Səidə xanım. Can. Qızım 6 gündür yoxdur, qadın xanım. Mən qızımı axtarıram. Səsini eşitmirəm. Bilmirəm qızım haradadır. Sizə qurban olum, qızımı tamamada verin. Qurban olum qızım. Xahiş edirəm sənə. Ananı səsinə səs ver. Bilmirəm sən haradasan. Qurban olum sənə. Görürsən, ananın fəziyyətini görürsən, halda. Səsimə səs ver, qurban olun. Bir dəfə səsim çıxardın, ana, salamatam. Ana, haradasa yaşayıram. Qurban olun, ay qızım. Sənə istəyirəm, çox istəyirəm. Ana, sənin üçün ölür, gəl. Sən bilirsən. Mən haldayım, görürsünüz vəziyyətimi. Üzülürəm sənin kimi. Zəhmətkeş anaların övladları bu şəkildə analarını düşünmədən, onların tökdüyü göz yaşlarına əhəmiyyət vermədən evlərini tərk eləyirlər. Axı, niyə? Niyə belə analar həmişə bu əziyyəti çəkir, onu da anlaya bilmirəm. Harada bir zəhmətkeş, harada bir fədakar ana varsa, onun həmişə ağladığını görmüşəm. 99% o fədakar anaların nankor övladlarla üz-üzə qaldığını görmüşəm və açıq deyim, əziz tamaşaçılar, buna çox üzülürəm. Bilsəz ki, bu qadın necə əziyyətlər çəkir? İki xəstə, iki gözü görməyən bala, yeriməyən qayın, Allah sizə kömək olsun. Axırıncı dəfə xahiş edirəm. Seyran bəy, mən qonaqlarımıza söz verməyənə qədər danışmasın, lütfən. Sizi qınamıram. Əvvəl biraz fərqli idi, indi bunu mən qaydaları dəyişmişəm. Ona görə icazə verin. Hə, icazənizlə. Baxın,
Axırıncı dəfə qızınız sizə zəng elədi, eləmi? Bəli. Zəng elədi. Dedi, ana. Dedim, nədir mənim balam? Dedim, mən dayı bu evdə qala bilmirəm. Dedim, niyə mənim balam? Nəyə görə? Dedi, qaynana məni vurur, şöyür. Təqqilir məni. Dedim, nəyə görə, ay balam? Dedim, dayı deyə bilmirəm. Dedi, qaynanam məni təhqir eləyir. Bəli. İşgəncə verir. Bəli, işgəncələr verir mənə. Deyim, nəyə görə? Mən evdən qaçıram. Bəli. Siz nə dediniz? Dedim, qalın orada, gəlirəm. Dedi, yox, ana. Bəs yaxşı, bu əvvəl 4 dəfə də qaçıb. Onda da qaynana işgəncə verirdi. Bəli, hamısı buna görə olur, da bilmiyor. Mən lirikdəyəm. Hər dəfə, bu 4 dəfənin 4-ündə də işgəncə veribsə, anacan, bu 4 dəfənin 4-ündə də necə geri qaytardın qızını? Dedim ki, ailələri dağılmasa, yenə də xoşbaxt olsanlar, bir-birinə mehriban olsunlar, mən nə... Deməli, Muradlı sakitə mehman qızı axtarılır. Şəklə diqqətlə baxaq, əziz tamaşaçılar. May ayının ikisində iki körpəsini də alır əlinə və ər evini tərk edir. Amma necə? Bugün səhər saatlarında mən xoş gedən Baxşəliyeva Lənkəranda oldum. Səidənin sonuncu dəfə tərk etdiyi evdə, daha doğrusu üzr istəyirəm, Sakitənin tərk etdiyi evdə, qaynanasının evində, yəni ər evində oldum. Bir də ilk sürət izləyək. Əziz tamaşaçılar, mən Lənkərandayam. Bilirsiniz ki, 2 mayda Sakitə Lənkərandan 2 uşağını da götürüb yoxa çıxıbdı və ailə bizə müraciət etmişdi Sakitənin axtarışı ilə bağlı və mən də hal-hazırda Lənkərandayam. Sakitənin yaşadığı evə gəlmişəm. Yəni, həyat yoldaşı ilə birlikdə qaldığı bax, bu evdəyəm. Sakitə 2 mayda 2 uşağını da baxça adıyla götürür və uşaqları güya ki, baxçaya aparır və sonra da yoxa çıxır. Sakitənin evdən getməsini qaynana anasından eşidir. Sakitənin anası zəng eləyir ki, evdə hansı dava düşübdür? Niyə mənim qızımla dalaşmısınız və mənim qızım evi tərk eləyibdir? Qonşuda olan, yas mərasimində olan Gülbahar xanım evə gəlir. Baxır ki, Sakitə yoxdur, dərhal baxçaya gedir, nəvələrinin olduğu baxçaya və məlum olur ki, Sakitə uşaqları baxçaya da qoymuyub. Səhər qaynanasını yas evinə yola salıb, həyat yoldaşını işə yola salıb, sonra da iki uşağını götürüb evi tərk edib. Və mən indi Lənkərandayam, bu hadisə ilə bağlı Sakitənin gəlin olduğu evə, qaynanasının evinə gəlmişəm. Görək, nə olub, nə baş veribdir ki, Sakitə iki uşağı ilə evi tərk edib və hara gedib. Sakitə ilə bağlı axtarışlarımız da bu arada davam edir. Dəqiq işgəncə verirdilər. Qızım deyil. Deyil mənə necə? Qızım mənə zəng elədi, dedim mənə işgəncələr verir. Yaxşı, qızın zəng eləmişdə, düzdür, bilirəm, xəstə var evinizdə, amma bir getdin mi qızının qapısına? Gedib bir maraqlandın mı ki, həqiqətən qıza işgəncə verirlər ya yox? Qızım mənə deyil, dedi, ona işgəncələr verir mənə. İşgəncə necə? Bunun, məsələn, indi Allaha şükür, mən belə baxıram ki, rayonlarda daha çox telefon, bu sosial şəbəkələr, zatlar, mən dəhşət içərisindəyəm. Yəni, olsun, mən demirəm, olmasın. Biz hansı dünyada yaşayırıq ki, olmasın, olsun. Amma yəni, bu işgəncə verəndə bunun qolu cızılır. Bax, məsələn, mənim tutaq ki, pişiyim. Qolumu cızıb, bax, bu deyə, burada işarə var da, yəni, bu var. Bax, belə bu şəkili çəkib, sənə göndərib, ya yox? Deyir, mənə təhqir eləyir. Təhqir eləyir? Pis sözlə deyir, naivli sözlə deyir. Nəyin üstündə deyirmiş? Niyə təhqir eləyirmiş bunun? Bilmirəm. Mən bilmirəm.
Bəli, dedim ailələri dağılmasın. Kitə görüb ki, anasından ümidi yoxdur və ümidi başqa yerdə axtarıb. 4 dəfə qaçıb, 5 dəfə qaçıb belə olub. 4 dəfə qaçanda 5-ci belə olur. Sakitənin evdən qaçdığına görə ona haqq qazandırmaq olmaz. Sakitə haqlı deyil. Hələ bir araşdıracaq inşallah indi bundan sonra. Sakitənin evdən qaçmasına haqq qazandırmaq olmaz. Bu ictimai əməl kəsb edən bir haldır. Çünki Tofiqin anası telefon xəttindədir. Gülbahar xanım, gözün aydın olsun. Gülnar xanım. Alo, Gülnar xanım, gözünüz aydın olsun. Çox sağ ol, çox sağ ol, çox sağ ol. Denən ki, denən Tofiq, bir də evdən çıxsan, sənin qulaqlarını mən beləcə babələ sıxacam. Çox sağ olun, sizin sayənizdə. Xoş gələn xanım, çox sağ olun. Gülnar xanım, bunu tək Tofiq yox, hamı bilsin. Kim evdən qaçdısa, yerin deşiyində də olsa onu tapıb çıxaracam. Düz, xoş gələn xanım. Sağ olun, Allah sizdən razı olsun. Çox sağ olun. Allah köməyiniz olsun. Elə bildim, Tofiqi siz mənə təzdən həyata gətirib verdiniz. Can, gözün aydın olsun. Dünən o göz yaşlarım mənim ürəyimi paramparça eləyibdi. Allah köməyiniz. Allah heç bir anaya övlad dərdi, övlad itkisi yaşatmasın. Tofiq məni eşidirmi? Tofiq məni eşidirmi? Tofiq eşidirmi məni? Mən elə bir işləyən Tofiq evdədir. O baxır mı indi mənə görəsən? Baxar, baxar. Ona görə anam baxır sizə. Bay, indi mən Tofiq burdan sənə deyirəm. Bir daha. Bax, oğlum, oxumaq istəyirsən, təhsil almaq istəyirsən, gəl sənə yardım eləyim. Sizə can verən ananın, atanın qiymətini bilin. Gənclik gəlib keçəcək, gənclik arxada qalacaq. Gəlib ana olacaqsınız, ata olacaqsınız. O zaman ana atanın qədrini biləcəksiniz. İncitməyin ata ananı. Onların bu yaşında onlara dəstək verin. Onların əziyyətinin bəhrəsini görsünlər. Yazıq deyilmi bu valideynlər? Yazıq deyilmi bu qadın? Xəstələrini qoyub evdə gəlib burada göz yaşı tökür. Etməyin belə. Ananı yaxşı işlərinlə başını ucalt. Qoy ananın dünənki göz yaşları sevinç göz yaşları olsun. Və bir də bütün analara deyirəm, evdən çıxdılar, qaçdılar, 055-101-0147-yə zəng eləyin. Zəng eləyin mənə, gözün aydın olsun Gülnar xanım. Xoş qadam xanım, Rəvan müəllim danışığından belə çıxır ki, güya xanımın evdən qaçmasına ana günahkardır. Ananın nə günahı? Rəvan bəy o sözü demədi. Mən elə bir şey demədim. Xeyr, dedi ki, uşaqlarınız narazı olanda onları ər evində ölməlisən demə. Bunu dünən də demişdik, xoş qədər xanım. Dünən də deyilmişdik. İndi amma ananın üstünə gedir. Digər tərəfdən bir xanımın, bir gəlinin evdən qaçması heç bir gəlinə, onun qom aqrabasına baş ucalığa gətirən hal deyil. Biz bunları tənqid etməliyik. Xanımların, gəlinlərin evdən qaçmasının qarşısını almağa çalışmalıyıq. Seyran bəy, bəlkə gəlin qohum əqrəbə ona sahib çıxmırsa, neynəsi? Hər kəs oturur. Gəlinin anası var. Anasının evinə gedməliydi. Ana evinə gedir, dəfələrlə gedir. Siz dünən olmamsınız. Gəlinin evdən qaçmağına... Polisdən gəlib aparıb, ey qızı. Zülfiyyə xanım, gəlinin evdən qaçmağına haqq qazandırmaq olmaz. Bu bir gəlin, başa düşürsən. Bu bir kimisə namusu. Qaçmaq xilas yoludur. Siz nə danışırsınız? Baxın, belə söyləyəm. Əgər bir gəlinin arxasında sağlam bir ana, sağlam bir ata olmazsa, güvənəcəyi bir dal olmazsa, bu cür zulümləri çəkməyə məcburdur. O sağlam ana buradadır da. Bunu çəkəcək. Amma mən sizə bir şey deyim, Seyran müəllim. Amma ne olursa olsun, ne olursa olsun, yani bir uşağınla evinden kaçmasını da yani tesliklemek doğru değil. Elbette. Yani muhakkak ki burada fikir müzakeresi eyleyip bir orta yol bulunmalıdır. Ama ananın da bildiğim kadarıyla evde hastaları var. İki hastası var. Hastaya mı sahip çıkılsın, o kıza mı sahip çıkılsın? İşte gel Özcan. Xanım evdən qaçmayı özünə peşə eləyib. Bu artıq 4-cü dəfə də evdən qaçırmış. Qaçmayıb, ondan əvvəl. Ana o şəraiti yaradıb, ona görə.
Konkret bu xanımın üstünə getməli. Biz yox. Hansı xanımın üstünə? Sakitə xanımın. Sakitəmiz. Siz nə bilirsiniz Sakitə nə yaşayıbdır? Necə Sakitənin üzərinə gedə bilər? Yox, biz xanıma yoldaşının üzərinə getməli. Seyran müəllim. Siz deyirsiniz burada işgəncə və işgəncənin nə olduğunu, işgəncənin işgəncə başqa şeydir. İşgəncə verilir evdə. Psixoloji işgəncədən gedir. Mümkün deyil, hansısa bir qadın qaynana aranı söhbət ola bilər, amma işgəncə Hər bir xanımın evdən qaçmasını qəbul etmək olmaz. Seyran bəyəm, Sakitənin yoldaşını biz burada danışmamız lazım ki, sən bu zülmü bu qıza niyə vermişsən deyə. O qızın nə suçu var? Seyran bəyəm, gəlinin evdən qaçmasını qəbul etmək olmaz. Gəlinin evdən qaçma təhəddinə çatdırmağı qəbul etmək olmaz. Xoşqadam xanım mənə irad tuta bilər, bu xanımın əri haradadır? Roman, sən... Onun əri, biz dünən danışdıq Xoşqədəm xanım əri ilə, əri də təqzib edir ki, burada hər hansı bir işgəncə hal olmayın. Gəlin, belə eləyin. Əri harada, de onun. Gəl bir dəqiqə deyim harada. Gəlin, bir dəqiqə izləyək. Ər səhər çıxıb axşam gəlib, qaynanan gəlib. İzləyək qaynananı. Evi. Gülbahar xanım, nə baş verib ki, gəlin iki uşağı götürüb çıxıb evdən? Deysən, mənim günahım var, mən özüm bu evdən çıxarəm, yəni, mənim heç günahım yoxdur. Bu qızın dəfələrlə təhdiq olub xayiş edirəm, bunu sonra danışaram. Çox makyaj çəkirdi, çox. Bu boyda isti su, haftanı hamısı ondan danışırdı. Niyə kəni gəlini belə çox sürtüb zad eləyir? Dedim, yaxşı, mən bir başa salaram. 5-6 dəfə ona dedim, gördüm, yox. Məni eşidən yoxdur. Həmin günü də ayın, mayın ikisi idi. Qonşuda vədə almışdırlar, yemək bişirməyə gəl, kömək elə. 40 mərasimi idi. Bu da uşaqları yerbəyir elədi, baxçaya aparmaya. Mənə də paltar verdi, mən də hazırlaşdım qonşuya getməyə. Yoldaşına da qəşən paltar verdi, hazırlaşdı. Yoldaşı da uşaqları da öpdü, onunla da salam sağol elədi, çıxdı getdi işinə. Mən də getdim qonşuya, bu da uşaqları qolundan tutdu, getdi baxçaya. Saat elə bil 1-ə işləmiş, anası mənə zəng elədi. Ay qız, sizdən nə olub, niyə dava qırğın eləyirsiniz evinizdə? Mən dedim, nə? Kömçə düşdü, mənə asılı deyildi, kömçə düşdü əlimdən. Dedim, nə deyirsən, ay qız, sən nə deyirsən? Nə dava, mən qonşudayım. Nə dava olub burada, bizim, mən anlamıram sizi. Sən nə deyirsən, elə kömçəni orada attım, ondan da qaçmışam evə. Gəldim, düşdüm həyətə, sakitə, sakitə, evlərə baxdım, gördüm, yoxdur. Sonra bağa da baxdım, gördüm, yoxdur burada. Qaça-qaça getdim baxçaya. Görüm ki, uşaqlarım bəlkə yanına gedib. Getdim, baxdım, uşaqları baxçada deyib ki, haydi, mənim uşaqlarımı tez bazar mənə verin, taksi məni gözləyir. Yoldaşına zəng elədim, dedim, haydi, qaç ginən onun atasının evinə çatdır özünü, o biraz yalan deyəndir. Sən get onun atasının evinə. Gedib, atasının evində yoxdur. Yoxdur, atasının gil özləri danışsınlar ki, o uşaq orada necə ahar nala eləyib, ahar... Onun ağızları tütər elə onların hamısını. Yəni, dava falan olmadan... Heç nə olmayıb. Tam bir dənə ona demişəm ki, qızım, makyaj sürt, çək ginə. Qaydəsi var, dərəcəsi var. Xanımlar kimi sürt, çək ginə. Bu sözdən başqa mən ona heç nə deməm. Bəli, bəli, həmin günü səhər-səhəri demişəm bunu. Əgər mənim günahım varsa, bütün xalq məni qırasın. Uşaqların neçə yaşı var? Biri 4 yaşdadır, biri 3 yaşdadır. Necə gəlindir? Demərəm, belə pis gəlindir. Onu da deyə bilmərəm. Mən şərbəhtan atarım, yəni pis də gəlin deyildi. Qonaq gələndər nə qəşəng onları yola salırdı, qəşəng onlara baxırdı. Bizə yaxşı baxmasa da, özünü belə yaxşı göstərən insan idi. Onu deməyə bir sözüm də yoxdur. Sizə yaxşı baxmaz deyəndə nəyi nəzərdə tutursunuz? Nəyi nəzərdə tuturum, mən evdə qal Birdən bir gün evdə qalanda da onu gedərdim bacım gilə. Gedərdim, biraz şəkər xəstəyəm, əsəbim çoxdur. Ona görə evdə az qalırdım. Yəni, gəlin əsəbləşməz. Hə, belə, gəlin əsəbləşməz mənə görə. Mən düzün deyə, mən nə gəlinin otağına girirdim, nə gəlinlə bir söz-söhbətim olurdu. Gətirirdi, çay mənə tökəndə tökürdü, tökməyəndə özüm durub tökürdüm özüm üçün. Yəni, tökəndə də tökürdü. Bir yemə bişirəndə bişirirdi. Biraz Nə deyim, bir səlgəsizliyi var idi. Amma beləncini eləyirdi. Mən niyə şərbəhtan atım? Eləyirdi. Yaxşı, bu niyə gedibdir? Hara gedib görəsən? Valla, onu mən yalan deyərəm. Buna, onu da deyə bilmirəm. Siz bayaq dediniz ki, 4-cü dəfədir qaçmış. Bəli.
Bəli. 4 dəfə qaçıb. Bəli, 2 dəfə. 2 dəfə qaçanla nə? 2 dəfə. İki elə belə bu makyajistə elə onu da efirdən sonra deyir. Hardan tapırdın? 2 dəfə yoldaşı gedib yol-yurdan qaytarır bunu. Ki nə olub sənə? Bir dəfə də həmin günü dedi sizə də tüpürürəm, nifrət eləyirəm sizə. Gəl qolundan da tutdum, qolunu çəkdi məndən, qopardı, çıxdı, getdi. Ondan sonra getmişdi ora, 37 gün orada qaldı, uşaqlar burada idi. Anası gildi. Bəli. Uşaqlar burada idi. Uşaqlar burada olduğuna görə, özü də atasının evində olduğuna görə mən narahat deyildim. Sonra verdilər məhkəməyə bu mediasiyadır, nədir? Mediasiya. Ha, ora verdilər. Oradan da bunları barışdırdılar. Oradan bir kağız aldılar ki, həqiqətən biz bu qıza nə aşağı, nə yuxarı deyə bilmərik. Dedim, hə, yazdım. Biz ona nə deyə bilərik? O mənim tək gəlinimdir. Gəlsin, öz həyatını yaşasın, öz uşaqlarına baxsın. Mənim onunla nə işim var? Özü də elə mənlə razılaşdı. Yəni, gəldi, məni qucaqladı, bağışda mənim səhvlərimə görə. Məni bağışda, anası da orada idi, babası orada idi, əmisi orada idi. Mənim səhvlərimə görə məni bağışla, dedi. Mən də dedim ki, sən gəldin belə məni qucaqladın, məni öptün, mən də səni səhvlərimi sənə bağışladım. Gəldi, sonra yenə belə alındı. Buyurun. Müdrik bir insan. Xahiş edirəm, Şahin, uşaqların üzünü açıq vermə. Çünki bu, biz öz, deməli, bir illərdir ki, mən səni axtarıram da, uşaq və qadın hüquqlarını müdafiə etdim, qanunlara riayət etdim, beynəlxalq konvensiyaları əsas götürdüm. Ona görə səndən rica edirəm. Uşaqların üzü açıq verilməsin. Düzdür, baxdım orada yenə fon var, amma yenə də uşaqların üzünü açıq verməyin. Bu, qanuna zid bir addımdır. Yəni, bəlkə kimsə verə bilər, bilməyə bilər, amma bir illərdir uşaq və ana və uşaq hüquqlarını müdafiə edən biri kimi mən bunu illərdir buna riayət etdim. Bir jurnalist kimi. Və sizdən rica edirəm, etməyin. Etməyin, etməyin. Bir də hələ atanın, ananın razılığı olmadan. Gördünüz, anacan, eşitdin qaynana dedi, nələr danışdı. Ər nələr dedi və sakitə ilə bağlı şok faktlar. Əslində mənim Lənkərana səhər getməmi... Əslində, dünən axşam getməli idim, amma dünən axşam mən getmədim. Səbəbi var idi. Səidə xanım, qızınız istəyərək qismətə ərə gedib, bəli. Dəqiq, özü istəyir. Bəli. Əminsiz? Bəli, qızı istəyir. Ümumiyyətlə, qızınızla münasibətləriniz necə idi? Yaxşı, çox yaxşı. Çox yaxşı. Bəli. Elə deməkdir, bəli. Kimisi balanı istəməz. Sizə hər dərdini deyirdi? Bəzilərin yox. Bəzən yox. Deyirəm, bəlkə heç sizə deməyibdir. Bəlkə həqiqətən də heç qız sevmirmiş o olan. Bəlkə məcburiyyət qarşısında gedirdi. Yox, yox. İki uşaq dünyaya gətirib, sonra sevgidən söhbət belə gedə bilməz. Gəlin qisməti dinləyək. Bir az sonra qismət və anası studiyamızda olacaq, əziz tamaşaçılar. Hazırlayın uşaqlar, mikrofonları taxın. Quşqadım xanım, Sakitənin əri və Səhran bəy. İzninizlə, baxın, mən həqiqətən... Danışmaq lazımdır, baxın. Da nəyi danışacaqsınız, siz? Siz icazə vermirsiniz mən elanımı eləyəm. Buyurun, dostlar, buyurun. Bir az sonra Sakitənin qaynanası və əri bizimlə birlikdə olacaq. Mikrofonlar taxılsın onlara, Şahin. Və gəlin bugün səhər qismət kamera önündə nələri etiraf etdi və nələri etiraf etmədi. Etiraf etmədiklərini burada etiraf edəcək. İndi isə izləyək.
Səqmir bana ayıq ol, təhələ, ünlə bələni sənə, məni sevdiyə də, ondan sonra qurban olum. Orada sən sənə qurban ediyor, ödənin, orada sən, ayıq ol, təhələ mən. Orada sən sənə qurban olum mən. Ağlamayın, səbirli olun. Uşaqların məhkədə ağlamayın, uşaqları süsüz bu evdən çıxarmış. Hani uşaqları görürlər, beni görürlər, işine gəlir, koçer deyim. Günü bu gözüne tutturdu, bir tane bu gözüne öyle öğrenmişti bana. Bana öğrenmişti. Bana öğrenmişti. Ben hayata düşen de işe geldim. Bana dördü öndana, bana gelir, işe sallar. Öğrenmişti bana. Ben de doğru kadar bunlar için. Olmaz hayatta niye olay, ben niye yaşıyorum? Gelininden razısan mı? Gelinim razıyım, ben onu hiç de edememiştim, o da bana işledi. Hiçbir sözünüz, söhbetiniz olmuyor. Yani razı öyle istiyor. Bes bu gelin niye kaçırdı sence? Onu bilmirəm, nədir? Deyir, nə sən vurdun, nə mən vurdun, bəs onda kim yıxdı bunu? Mən saat o işə gedirdim, yine axşamca gəlirdi. O gəlirdi, mən oturdum, mən çayı, mən yemək qoydu, mən qamda, mən da yerdi. Uşaqlar da gəlirdi, mən da yemək yerdi. Elə öyrəşmişəm, uşaqlar, elə bilim, mən parları mənim başım. Akşam yata birbirim, şunları ilavalara yiyordum. Size gurba olup tabunda. Beş gündür çörek yemirsin. Beş gündür bir tane çöreğin yarısı kalıp. Hazır olsun diye bak. Üç nefere beş gündür gidipler, bir tane çöreğin yarısı kalıp. Neveleri ile istiyorsun? Ay koyuyorum, yemirler yine koyuyorum. Kala dedikleri, yemirler yine. Bizim bir tane narasımız, o kızdan bu olup çok yalan danışmayın. Çok. Yalan danış. Bəli. Ona üzük boyun aldım. Dedin yalan danışma sənə. Danışma iki dənə üzüyü alıram sənə verirəm. Yenə gördüm. Hər şey. Nəyi yalan danışırdı? Hər şey. Hər şey məsələ. Bəli. Lübüb bir dənə şey. Sən deyirsən qızım. Mən bugün filan yerdəydim. Sən neynədin? Filan işi gördüm, filan işi gördüm. Çıxırsan qonşuya görsən qonşular dedim. Geçsin konuşulara, bir türmüşük deyil, bu da insandır, geçsin. Ama yalan danışmasın, ne konuşuda, ne evinde. Konuşuya karşı da yalan, bize de karşı da yalan. Kızınız yalanlar danışırmış. Seyda Han, mikrofonu yakın tutun. Yalan söhbəti, kızım hiç yalan danışmıyor. Hiç yalan danışmıyor. Yok. Ben öyle terbiye ona bilmiş, o yalan danışsın. Dəqiq. Bəli, Murat dayı gelip dayı onu deyebilmərəm. Evində nə qədər qalıb, qızım yalan sözlər deyilmə. Və siz qızınıza necə tərbiyə verirsiniz ki, cavan gəlin qonşuları gəzir deyir, qaynana deyir. Bilmir, qaynanası deyir. Yoxud gəlin xeylağı, cavan, ümumiyyətlə qonşular niyə gəzilməlidir ki? Nə bilim, mən yeşitməm. O iki dənə körpə uşağı var. Mən Lerikdə, olan Keronda. Zülfiyyə xanım, mən qaynanaya diqqətlə qulaq astım. Normal bir insan, məntiqli də danışır. Onun evdən getməyin bir səbəbi var, nankörlük. Evdə fikir verin, gözəl həyat. Evdə baldız yox, qayın yox, yaşa da başını sal aşağı, yaşa da orada, nə istən daha? Ortada psixoloji zorakılıq faktoru ola bilər. Sizcə o qadına psixoloji zorakılıq var? Psixoloji zorakılıq. Əgər psixoloji zorakılıq olmasaydı, başqa məqsəd üçün getsəydi, uşaqlar özünə axtarmazdı. O insanlar nə bilir zorakılıq nədir? Uşaqlar qalardı atada, o xanım nə bilir, o bilər. Başqa məqsəd üçün getməyib, psixoloji zorakılıq var burada. Necə yəni, Rəvan bəy, psixoloji durum üçün gedib? Psixoloji zorakılıq olub ki, o dildən çıxıb. Nə psixoloji zorakılıq, qəbət, psixoloji zorakılıq olmaq, siz nə olmaq? Sizcə, o qaynana, o qaynata, o göz yaşları neçə gündür deyir ki, əgər fikir verdinizsə, 5 gündür bir çörək bir evdə yeyilməyib deyir. Biz acına nəvələrimiz üçün ağlayırıq deyən ata, o gəlinə psixoloji zorakılıq göstərə bilər, o qaynana psixoloji... Siz hələ qisməti görəcəksiniz. Qaynana taxın mikrofonu, qaynana və qismət. Ər və ana studiyamızdadır, əziz tamaşaçılar, amma qısa bir aradan sonra davam edəcəyik və mən ilk dəfə bir qadını müdafiə etməyəcəyim. Əslində, istəməzdim bu sirləri açım.
Amma bilirsiniz dostlar, ağa ağ, qaraya qara deməyənə qədər bizdə heç nə yerində oturmayacaqdır. Ağa ağ demək lazımdır, qaraya qara demək lazımdır ki, qaraların sayı azalsın. Bu qədər. Qısa bir aradan sonra devam edelim.